Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün sizə Xırdalan şəhərində belə bir iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirlidir. Həqiqətən də çox gözəl mənzildir. Mənzildə müəyyən əşyalar qalacaq, götürülməyəcək. Deməli 8 mərtəbəli liftli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 65 kvadratdan ibarətdir. Bura mənzilimizin qonaq otağıdır. Təqdimatı başlamışıq mənzilimizin qonaq otağından. Belə bir geniş işıqlı qonaq otağımız var. Bura mənzilimizin mətbəx hissəsidir. Mətbəxdən eyvana çıxış qoyulub. Belə bir cam balkon yığılıb. Gördüyünüz kimi kombi aparatı, bütün mütqamısı. Kombi aparatı demək olar ki 1200 manata alınıb. Bahalı kombi aparatdır. Evin özü də çox gözəl evdir həqiqətən də. Bura evimizin sanuzelidir. Mənzilimizin giriş qapısı. Burada yerləşir mənzilimizin yataq otağı. Bu otaqda da kondisioner var. Bunlar götürülməyəcək. Mənzilimizin start qiyməti 115 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.